Prezident seçkilərində yüksək seçici aktivliyi Azərbaycan xalqının demokratik proseslərə sadiq olduğunu nümayiş etdirdi. Bunu Avropa Birliyinin xarici siyasət və təhlükəsizlik məsələləri üzrə Ali Komissarı Catherine Ashton və Genişlənmə və Qoşuluq Siyasəti üzrə Komissarı Stefan Füllenin Azərbaycanda keçirilmiş prezident seçkiləri ilə bağlı bəyanatında bildirilir. Bəyanatda qeyd olunur ki, Ali Nümayəndə və Komissar ATƏT-in Demokratik Təsisatlar və İnsan Hüquqları Bürosunun beynəlxalq müşahidə missiyasının ilkin rəyi ilə tanış olublar. Azərbaycanı beynəlxalq öhdəliklərə tam cavab vermək üçün qurumun ilkin rəyində əksini tapmış, seçki prosesində qeydə alınmış problemləri həll etməyə çağırırıq, deyə bəyanatda bildirilir. Catherine Ashton və Stefan Füle Avropa Şurası Parlament Assambleyası və Avropa Parlamentinin müşahidə missiyalarının seçki ilə bağlı bəyanatlarını nəzərə alaraq, yerli və beynəlxalq müşahidəçilərin daha geniş miqyasda təmsil olunmalarına dair Azərbaycan hakimiyyətinin iradəsini alqışlayıblar. Onlar Azərbaycan hakimiyyətini demokratiya yolunda irəliləmək və ölkədə qanunun aliliyini təmin etmək istiqamətində beynəlxalq ictimaiyyətin rəylərini nəzərə almağa çağırıblar. Avropa Birliyi rəsmiləri Şərq tərəfdaşlığı proqramı və Avropa qonşuluq siyasəti çərçivəsində Azərbaycanla sıx əməkdaşlığı davam etdirməyə hazır olduqlarını da vurğulayıblar. ATƏT-in fəaliyyətdə olan sədri, Ukraynanın Xarici İşlər Naziri Leonid Kojara da Azərbaycanda keçirilən prezident seçkiləri ilə əlaqədar bəyanat verib. Kojara seçkiləri demokratiyaya doğru əhəmiyyətli bir addım adlandırıb. Bəyanata görə beynəlxalq müşahidəçilərin bəyanatlarında belə qənaətə gəlinib ki, ATƏT və Avropa Şurasının standartlarına uyğun olaraq Azərbaycanda keçirilmiş prezident seçkilərində bir sıra aspektlərdə, demokratik seçkilərin keçirilməsində və başqa sahələrdə tərəqqiyə nail olunub. Eyni zamanda daha da yaxşılaşdırılmasında ehtiyac olan sahələr qeyd olunub. ATƏT rəhbəri Azərbaycan xalqı və rəhbərliyini ölkənin demokratik inkişafda mühüm addım olan nailiyyət münasibəti ilə təbrik edib.